Hörmətli cənab baş nazir, hörmətli nazir, əziz dostlar. İlk növbədə cənab baş nazir mənə göstərdiyiniz yüksək qonaqpərvərliyə görə bir daha bu auditoriyada da öz minnətdarlığımı bildirmək istəyirəm. Sizin gözəl ölkənizdə olmağımdan çox məmnunam. Biz dünən axşamdan başlayaraq bu günə qədər sizinlə birlikdəyik və çox səmimi danışıqlar aparmışıq. Əminəm ki, bu danışıqların nəticəsi çox gözəl olacaq, yaxşı nəticələr olacaq və beləliklə Macaristan-Azərbaycan əməkdaşlığı, dostluğu uğurla davam edəcəkdir. Cənab Nazirin çıxışında qeyd olundu ki, bugün bizim aramızda strateji tərəfdaşlıq haqqında birgə bəyannamə imzalamışdır. Bu, tarixi bir sənəddir. İlk növbədə ona görə ki, Macaristan-Azərbaycan əlaqələrinin gələcəyini müəyyən edir. Və bütün demək olar ki, sahələr o bəyannamədə öz əksini tapıbdır və biz haqlı olaraq bir-birimizi strateji tərəfdaş adlandırırıq. Eyni zamanda bu bəyannamənin mahiyyəti ondan ibarətdir ki, Macaristan təbii ki, Avropa İttifaqına üzv ölkə kimi Azərbaycanla bu bəyannaməni qəbul edib və beləliklə gələcəkdə mümkün olan Avropa İttifaqı-Azərbaycan əlaqələrini tənzimləyən sənəd üçün gözəl əsas vardır. Mən xüsusilə bu məqamı qeyd etmək istəyirəm, çünki burada əyləşən hər iki ölkənin biznes qurumlarının nümayəndələri yaxşı bilirlər ki, biznes imkanlarının genişləndirilməsi üçün və biznes qurumlarının rahatlığı üçün mütləq iki ölkə arasında çox səmimi münasibətlər olmalıdır. Məhz dost ölkələrdə biznes nümayəndələri özlərini rahat hiss edirlər və onların işi daha da uğurlu olur. Bizim iki tərəfli əlaqələrimiz ən yüksək səviyyədədir. Bundan əvvəlki dövrlərdə hörmətli həmkarım cənab baş nazirlə bizim çoxsaylı görüşlərimiz olmuşdur. O iki dəfə Azərbaycana səfər etmişdir. Mən isə üçüncü dəfə Macaristandayam. Qısa müddət ərzində biz sözün əsl mənasında strateji tərəfdaşlıq münasibətlərini qurduq və bugün bu münasibətlər yeni mərhələyə qədəm qoyur. Beləliklə, siyasi əlaqələr sizin üçün, bu salonda əyləşənlər üçün gözəl imkanlar yaradır ki, bu imkanlardan siz çox səmərəli şəkildə istifadə etməlisiniz. Mən çox istəyirəm ki, Macaristan şirkətlərinin sayı Azərbaycanda çoxalsın və son illər ərzində buna nail olmaq üçün bir çox tədbirlər görülmüşdür. Qısa müddət ərzində ticarət dövriyyəmiz böyük dərəcədə artmışdır. Və artım üçün yeni imkanlar var. Biznes forum çərçivəsində imzalanan sazişlər də konkret xarakter daşıyır və onlar müxtəlif sahələri əhatə edir. Beləliklə, gələcəkdə Macaristan şirkətlərinin Azərbaycandakı fəaliyyəti daha da təsirli olacaqdır və biz istəyirik ki, bizim bütün layihələrimizdə Macaristan şirkətləri iştirak etsin. Layihələr isə çoxdur. Azərbaycanda çox böyük işlər görülür, investisiya qoyuluşu təmin edilir. Təkcə keçən il ölkə iqtisadiyyatına 28 milyard dollar sərmayə qoyulmuşdur. Onların 70%-i daxili investisiyalardır. Və daxili investisiyaların böyük əksəriyyəti dövlət xətti ilə qoyulan sərmayədir. Bu sərmayə infrastruktur layihələrinə qoyulur, inşaat sektoruna, nəqliyyat sektoruna, kənd təsərrüfatı sektoruna qoyulur ki, burada da Macaristan şirkətlərinin çox böyük təcrübəsi var, dünya miqyasında çox gözəl reputasiyası vardır. Ona görə mən gələcəkdə bizim biznes qurumlarının arasındakı əməkdaşlığı belə görürəm. Həm investisiya qoyuluşu, hər iki tərəf buna maraqlı olmalıdır və hər iki tərəfdə belə niyyət var. Eyni zamanda podratçı, yəni kontraktor şəklində Macaristan şirkətləri Azərbaycana dəvət olunurlar. Və artıq bir neçə dəfədir ki, biznes forumları keçirilmişdir, ancaq ilk dəfə ölkə rəhbərləri də bu tədbirdə iştirak edir. Yəni, biz bu iştirakla əslində öz marağımızı və siyasətimizi ortaya qoyuruq. Biz istəyirik ki, bizim gözəl siyasi əlaqələrimiz möhkəm iqtisadi əlaqələrlə də tamamlansın. Buna nail olmaq üçün bütün imkanlar var. Hansı sahələrdə Macar şirkətləri daha da uğurla fəaliyyət göstərə bilər? Hesab edirəm ki, energetika sahəsində. Çünki burada
Bizim aramızda gələcəkdə çox sıx əməkdaşlıq olacaq. Azərbaycanın icra etdiyi Cənub-Qaz dəhlizi böyük imkanlar açır. Həm bizim region üçün, həm Avropa üçün yeni kontraktlar icra ediləcək, inşaat sahəsində böyük işlər görüləcək. Bu layihə çərçivəsində ən azı 45 milyard dollar investisiyanın qoyuluşu gözlənilir və Macaristan şirkətləri burada əlbəttə ki, bu layihələrdə iştirak etməlidirlər. Nəqliyyat sektorunda böyük imkanlar var. Mən bilirəm ki, Macaristan şirkətləri nəqliyyat infrastrukturunda Azərbaycanda işlər görəcəklər. Biz gələn il nəinki regionumuz üçün, qitələr üçün böyük əhəmiyyətə malik olan dəmir yolu layihəsini tamamlayacağıq. Bu dəmir yolu Asiyanı Avropa ilə birləşdirir. Azərbaycan bildiyiniz kimi Asiyanın Avropa arasında olan ölkədir və bu dəmir yolu əslində yük daşımalarının artırılmasına böyük dərəcədə xidmət göstərəcəkdir. Xəzər dənizində Bakıda yeni böyük ticarət limanı tikilibdir ki, onun yük aşırma qabiliyyəti tam işə başlayandan sonra 25 milyon ton olacaqdır. Yəni nəqliyyatda böyük imkanlar yaranır. Energetikada, kənd təsərrüfatında Macaristanın çox böyük təcrübəsi var bu sahədə. Və biz də kənd təsərrüfatının inkişafına böyük önəm veririk. Çox saylı subsidiyalar verilir ki, biz tam şəkildə özümüzü kənd təsərrüfatı malları ilə 100% təmin edək və da idxaldan asılı olmayaq. Bu sahədə də artıq əməkdaşlıq icra edilir və bunun gözəl nəticələri vardır. Bugün imzalanan sazişlər arasında informasiya kommunikasiya sahəsini xüsusilə qeyd etmək istəyirəm. Azərbaycan bu sahəyə də investisiyalar qoyur. Artıq birinci Azərbaycan telekommunikasiya P2, Azerspace 1 orbitə çıxarılıbdır. İkinci və üçüncü P2-lərin orbitə buraxılması ilə bağlı biz işlər aparırıq. Bu sahədə də imkanlar var. Yəni bu perspektivli sahələrdir. Və bu sahələrdə Macaristan şirkətləri çox fəal iştirak edə bilərlər. İnfrastruktura layihələrinin icrasında bilirəm ki, su təsərrüfatının təkmilləşdirilməsi üçün indi Macaristan şirkətləri bizimlə Azərbaycanda əməkdaşlıq edəcəklər. Ancaq digər sahələrdə də kənd yollarının tikintisi, magistral yollarının tikintisi, dəmir yollarının. Yəni bütün bu sahələr ki, bugün Azərbaycanın qısa müddətli inkişaf proqramında onlar öz əksini tapıb. Sadəcə olaraq bu layihələrə qoşulmaq lazımdır. Və bir də qeyd etmək istəyirəm mənim çıxışımın əvvəlində səsləndirdiyim fikrə ki, bugün bizim aramızda olan əlaqələr o qədər yüksək səviyyədədir ki, həm Azərbaycan investorları, həm Macar investorları, şirkətlər özlərini rahat hiss edəcəklər. Buna zəmanət verən iki ölkənin rəhbərləridir ki, bugün sizin yanınızdadırlar. O ki, qaldı Azərbaycanın ümumi inkişafına, deyə bilərəm ki, bu inkişaf çox dinamikdir. Son illər ərzində böyük iqtisadi inkişafa nail olduq. İqtisadi vəziyyət sabitdir. Dünyada hələ davam edən böhran, iqtisadi maliyyə böhranı demək olar ki, Azərbaycana böyük təsir etməmişdir. Biz hətta böhranlı illərdə iqtisadi artıma nail ola bilmişik. Davos Ümumdünya İqtisadi Forumu Azərbaycan iqtisadiyyatını rəqabət qabiliyyətliyinə görə 38-ci yerə layiq görübdür və bu da aparılan islahatların nəticəsidir. Yəni, bugün Azərbaycan iqtisadiyyatı hələ ki, neft-qaz amilindən asılı olsa da, bu asıllıq o qədər də böyük deyil. Bizim ümumi daxili məhsulundakı neft-qaz sektorunun çəkisi haradasa 45%-dir, bəlkə ondan da azdır. Və bizim istəyimiz iqtisadiyyatı şahələndirməkdir və buna nail olmaq üçün dövlət investisiyalar qoyur infrastruktura layihələrinə, sənaye müəssisələrinin yaradılmasına dəstək verir, özəl sektora güzəşli şərtlərlə kreditlər verir və xarici investorları və firmaları cəlb edir ki, onlar öz təcrübəni bizimlə bölüşsünlər. Və burada Azərbaycanın dinamik inkişafı biznes dairələri üçün gözəl imkanlar yaradır. Çünki bizim gələcək iqtisadi inkişafımız da müsbət olacaq. Azərbaycanda demək olar ki, işsizlik
tamamıyla aradan kaldırılır. Hardasa 5% seviyesindedir. Ve siyasi sabitlik mevcuttur. Siyasi sabitlik olmadan hiçbir inkişaftan söhbet gidebilmez. O ülkelerdeki indi çetinlikler çekirler, siyasi böhranlar yaşanır. O ülkelerde investorlar hiç vakit investisiye koymazlar. Ve investisiyasız bugün hiçbir ülke inkişaf edebilmez. İndi investisiyalar uğrunda rəqabət aparılır, mübarizə gedir. Ona göre bu sahede Azerbaycan için güzel imkanlar var. Devletin ve hükümetin düşünülmüş stratejisi var. Biz öz dinamik inkişafımızı bundan sonra da devam ettirmeliyiz. Ve neftten, gazdan asılılık minimum seviyesine düşmelidir. Buna nail olmak için o kadar da asan değil. Çünkü gelecekte icrası nezarda tutulan Canıb Qaz dəhlizi Azerbaycan'ın neft-qaz potensialını daha da artıracak ve böylelikle geri neft sektoru gerek daima çalışsın ki neft sektorunu üstelesin. Macaristan'da güzel investisiya imkanları var. Bizim şirketler ve devlet qurumları bunu araştırırlar. Eminim ki birgə səylərlə hükümetler arası komisyanın bilavasitə iştirakı ve tövsiyesi ile investisiya layihələri de icra edilecek. Böylelikle biz daha da möhkəm əməkdaşlıq çerçeveleri müəyyən edəcəyik. Siyasi əlaqələr yüksək səviyyədə olduğu üçün iqtisadi sahədə də mütləq daha da büyük inkişaf olmalıdır və mən əminəm ki biz buna nail olacağıq. Və çıxışımın sonunda bir daha Macaristan'a və Macar xalqına Azərbaycan xalqı adından dərin hörmətimi bildirmək istəyirəm. Biz Macaristan'da gedən prosesleri maraqla izləyirik və bir daha sizin təcrübəniz onu göstərir ki, harada ki hökumət milli maraqları müdafiə edir, xalq da o hökuməti müdafiə edir. Və Macaristan bugün bu regionda müstəqillik simvoludur. Bilin ki, dünyanın müxtəlif yerlərində sizin fəaliyyətiniz izlənilir, sizə baxırlar və sizin uğrunuza sizin dostlarınız sevinir, o cümlədən biz Azərbaycanda. Və son parlament seçkilərində böyük qələbə qazanmış mənim dostum Cənab Başnazir Viktor Orban ölkəni inamla idarə edir və ona verilən səslər milli maraqlara verilən səslərdir. İndiki zəmanədə xüsusilə bəzi beynəlxalq qurumların çərçivəsində müstəqil siyasət aparmaq o qədər də asan məsələ deyil. Ancaq xalq hər şeyi görür və gördüyü işlərə qiymət verir. Biz buna sevinirik. Bu onu deməyə əsas verir ki, sizin gələcəyiniz çox uğurlu olacaq, parlaq olacaq. Biz də sizin dostlarınız buna baxıb sevinəcək. Bir də mənə və bütün Azərbaycandan gələn qonaqlara göstərdiyiniz qonaqpərvərliyə görə sizə minnətdaram. Sizin hamınızı Azərbaycana dəvət edirəm. Sağ olun.